Azərbaycan Çexiya üçün dünyada bənzəri olmayan əsrarəngiz təbiətə malik bir coğrafi məkandır. Elə buna görə də Çexiyanın dünya şöhrətli ekoloq alimləri dəfələrlə ölkəmizdə olub flora və fauna cəhətdən zəngin təbiətimizi özlərinə elmi tədqiqat obyekti seçirlər. Ölkələrimiz arasında mövcud dostluq münasibətləri Bakı Dövlət Universiteti ilə Praqanın Karlovo Universitetinin müəllim tələbə heyətlərinin təcrübə mübadilələrində də davam edir. Bu fikirləri Çexiyalı alimlərlə görüş zamanı yazıcı ekoloq Bəxtiyar Hüseynov səsləndirib. O bildirib ki, bütün bunlar xalqlarımızı getdikcə daha da bir-birinə yaxınlaşdırır, mövcud diplomatik əlaqələri möhkəmləndirir. May ayının əvvəlində Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı iki ölkə rəsmlərinin iştirakı ilə Lənkəranda Dostluq Parkı salındı. Çexiyalı alimlər yeni salınan parkda olub, buradakı işlərlə yaxından tanış olublar. Bəxtiyar Hüseynov sonda qonaqlara Ulu Öndərin 100 illik yubileyi ilə bağlı nəşr etdirdiyi Heydər Əliyev və Azərbaycan Təbiəti kitabını hədiyyə edib. Gördüğünüz bu park Damir ağacına salınmıştır. Ümumili liderin 100 illiyle bağlı Ekoloji Təbii Sərvətə Nazirliyinin gösterdiği bir tövbəsidir. Bu park adlanır Azərbaycan Çexiya Dostluq Parkı. Xoşbəxtlik ondadır ki, dünyanın qırmızı kitabına düşen Damir ağacları burada açılıb. Çexiyadan gələn quranlar da gəlib indi bizim ölkəmizdədirlər, gəlib Lənkəranın təbiətini seyredirlər, Lənkəranın, Azərbaycanın əsrarəngiz təbiətindən zövq alırlar. Xahiş edirlər ki, biz gedək, həmin parka biz ziyarət edək. Gəldilər, gözlərindən gördülər, təsiratlarını bizdən bölüşdülər. Mən ilk dəfədir Azərbaycana gəlirəm. Həmkarlarım dəfələrlə ölkənizdə olub, Çexiyaya xoş təəssüratla qayıdıblar. Çox xoşbəxtəm, bu dəfəki elmi tədqiqat qrupunda mən də varam. Azərbaycanın zəngin flora və faunası bizi heyran eləyir. Bakı Dövlət Universiteti ilə Praqanın Karlovo Universitetinin birgə əməkdaşlığı sayəsində bizlər buradayıq. Hətta Lənkəranda olarkən belə bir parkın olması məni sevindirdi. Çexiya ilə Azərbaycanın dostluq əlaqələri möhkəmlənir. Zəngin təbiətiniz, nadir ağac və bitki örtüyünüz, heyvanat aləminiz diqqətimi çəkdi. Həşərat növlərindən bir neçə nümunələr götürmüşəm. İnanıram, tədqiqat işlərimiz uğurlu olacaq.